Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sabiq sədri Vasif Talibov istifa verməmişdən bir gün əvvəl Bakı şəhərindən Naxçıvana qayıtmışdı. Pravda az xəbər verir ki, Vasif Talibov ilk dəfə hava limanını xüsusi çıxışından istifadə etməyib. Xidməti maşını onu təyyarənin Trumpının yanında qarşılamayıb. O, digər deputatlar kimi Naxçıvan Beynəlxalq Havalimanının VIP salonundan keçib. Vasif Talibovu oğlu Seymur Talibov qarşılayaraq öz şəxsi avtomobili ilə Naxçıvan şəhərinə aparıb. Həmin günə dək Vasif Talibov Bakı şəhərinə gəlib qayıdarkən havalimanının xüsusi çıxışından istifadə edirdi. O, ərazi digər sərnişinlər üçün qapalıdır. Yəni, Vasif Talibovu havalimanının ərazisində heç kim görmürdü. İstifasından bir gün əvvəl isə Talibov adi sərnişin kimi Naxçıvana qayıtmışdı. Vasif Talibovun təbliğatını aparanlar bu informasiyanın yanlış olduğunu bildirdilər. Həmin görüntüləri təqdim edirik.